Bu arada qızılın qiymətindən xəbərdar olmaq istəyirsinizsə də uzağa getməyin, sıradakı reportajı izləyin yetər. Son zamanlar dünyada baş veren iqtisadi böhran və neftin qiymətinin tez-tez dəyişməsi dünya bazarında qızılın da qiymətinə təsirsiz ötüşmür. Belə ki, son 2 ildə qızılın dəyəri həm zinət əşyası, həm də kapital olaraq qiymətdən düşürdüsə, bu ilin mart ayından dəyər eməyə başladı. Amma son 2 gündə dünya bazarında qızılın qiymətinin enməsi yenidən müşahidə olunmaqdadır. Belə ki, hazırda qızılın bir unsiyasının qiyməti 6 dolar ucuzlaşaraq 1 milyon 213 minə təklif olunur. Mütəxəssislər bunun səbəbini ilk növbədə bu qiymətli metalın zinət əşyası kimi artıq insanları cəlb etməməsində, ikinci növbədə isə dünya bazarında inflyasiyanın minimuma enməsi, səhmlərin qiymətlərinin artması və dolların güclənməsində görür. Təhlillər onu göstərir ki, son dövrlər dolların qiyməti ilə qızılın qiyməti arasındakı əlaqə müəyyən qədər zəifləyibdir. Yəni, əvvəlki qədər əlaqə yoxdur. Əvvəl daha çox təsir göstərirdi. Bugün artıq yəni bu əlaqə azalıqda istənilən halda dolların məzənnəsi birbaşa təsir göstərir. Paytaxtda bu dəyərli metalın satışında vəziyyətin nə yerdə olduğunu öyrənmək üçün üz tutduq qızıl satışı ilə məşğul olan ticarət mərkəzlərindən birinə. Burada satıcılardan öyrəndik ki, son bir ayda qızılın qiymətində cüzü də olsa, yəni 3 manat civarında dəyişikliyi var. Hal-hazırda 585 əyallı qızılın bir qiyməti 38 manatdan başlayaraq 40-42 manat arasında dəyişir. 38-42 manat arasında, yəni orada işçilik və yaxud da malın çeşidinin arasıdır. 700 əyallı qızılın 1 qramı da haradasa 45 manatdan başlayır, 48-50-52 manat arasında dəyişir. O da işçiliyindən və malın çeşidinin arasıdır. Ekspertlərin proqnozlarına əsasən ABŞ dollarının dəyəri artdıqca qızılın qiymətinin daha da enməsi müşahidə olunacaq.